Cənubi Qafqazda və regionda geosiyasi vəziyyət xeyli dəyişib. Azərbaycanın 30 ildən sonra işğal altında olan torpaqlarını azad etməsi və ötən ilin noyabr ayının 10-da məğlub Ermənistanın kapitulyasiya aktına imza atması regionda yeni reallıqlar yaradıb. Azərbaycan öz haqqını, şərtlərini və tələblərini irəli sürür, Ermənistansa bütün bunlara məcburi razılaşaraq əməl edir. Bütün bunlar Azərbaycanın diktə etdiyi şərtlərdir. Ermənistan tərəfinin bu şərtlərdən boyun qaçırmaq və yaxud hər hansısa manipulyasiyalar etmək imkanı yoxdur və hazırda regionda geosiyasi vəziyyət dəyişib və bu geosiyasi vəziyyətlə bütün ətrafda olan oyunçular, eləcə də dünyanın güc mərkəzləri hesablaşırlar. Qalib dövlətlərlə hamı hesablaşır. Azərbaycan günlərin birində özünün haqlı olduğu mövqeyini güclü mövqeyi ilə birləşdirdi. Haqqı ilə gücünü birləşdirib düşmənin üzərində qətiyyətli qələbəsini əldə etdi. Bugün Azərbaycanın o qalib mövqeyi ilə, Azərbaycan dövlətinin o gücü ilə hamı hesablaşır, eyni zamanda region dövlətləri. Azərbaycanın tarixi qələbəsindən indiyədək siyasi platformada müxtəlif danışıqlar aparılır, görüşlər keçirilir. Regionda hər kəs, xüsusilə də məğlub Ermənistan, güclü və qalib Azərbaycanla hesablaşır. Bütün müstəvilərdə keçirilən görüşlərdə, bütün ranglarda, bütün rəsmilər arasında keçirilən görüşlərdə Azərbaycan tərəfi diktə edən tərəf idi və Azərbaycanın formalaşdırdığı bir reallıq var. Bu reallıqla artıq regiondakı dövlətlər və ələxüsus Ermənistan tərəfi hesablaşır. Buna görə də Azərbaycanın şərtlərini Ermənistan tərəfi həyata keçirdir və icra edir. Son sözü Azərbaycan deyir. Çünki bugün Azərbaycanla hesablaşmadan regionda hər hansı bir prosesin baş verməsi qeyri-mümkündür. Və bugün regionda Azərbaycan söz sahibidir. 30 il uzun bir müddət ola bilər. Bu zaman trayektoriyası tarixi qələbəmizi daha şanlı və unudulmaz etdi. Atalarımız əbəs yerə gec olsun, güc olsun demiyiblər. Dəmir yumruğun gücünü hər kəs gördü. İndi isə hesablaşmaq vaxtıdır.